Nizami Gencevi, dünya ədəbiyyatının görkəmli nümayəndəsi, dahi Azərbaycan şairi və mütəfəkkiri, bəşəriyyətin bədii fikir səlnaməsində yeni səhifə açmış nadir şəxsiyyətlərdəndir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin imzaladığı sərəncama əsasən 2021-ci il Nizami Gəncəvi ilə elan edilir. Məs bu il dahi şair və mütəfəkkir Nizami Gəncəvinin anadan olmasının 880 illiyi tamam olur. Nizami Gəncəvi poeziyası əsrlər boyunca fars dilinin istifadə olunduğu bütün ərazilərdə gözünü ona bənzətməyə çalışan gənc sənətçilərin yaradıcılığına təsir etmiş. Əfqanistan, Gürcüstan, Hindistan, İran, Pakistan, Tacikistan, Türkiyə və Özbəkistan kimi müasir ölkələrin mədəniyyətinin formalaşmasında da rol oynamışdır. Nizami Yaradıcılığı, Hafiz Şirazi, Məvlana Cəlaləddin Rumi və Sədi Şirazi kimi böyük sənətçilərin yaradıcılığına da təsir edib. 20 aprel 2012-ci ildə Roma şəhərində Heydər Əliyev fondunun dəstəyi və Azərbaycanın İtaliyadakı səfirliyinin iştiraki ilə Villa Borghese parkında Nizami Gəncəvinin abidəsinin açılışı olub. Abidənin açılışında Yaşı bolşəknoslu universitetinin professoru Minni Libernardini çıxış edərək Nizami Gəncəvinin yaradıcılığını yüksək qiymətləndirmiş və Azərbaycanın Gəncə şəhərində dünyaya göz açan dahi şairi nəsrlərini bütün dövrlər üçün əvəssiz xəzinə adlandırmışdır. O bildirmişdi ki, dahi Nizaminin yaradıcılığı Azərbaycan xalqına xidmət etməklə yanaşı, digər xalqlar üçün də böyük əhəmiyyət daşıyır. Nizamini İtaliyada da yaxşı tanıyırlar deyən alim, xalqımızın dahi oğlunun əsərlərinin italyan dilinə tərcümə edildiyini və sevildiyini, onun bütün yaradıcılığının bəşəri əhəmiyyət daşıdığını diqqətə çatdırıb. Nizami kəncevî yaradıcılığından danışarkən, onun Xamsa adı altında birləşən 5 poemasından danışmamaq mümkün deyil. Bu poemalardan ilki Sirlər Xəzinəsi poemasıdır. Sirlər Xəzinəsi Nizami Gəncəvinin ilk iri həcmli əsəridir. Bu əsər şairin yaradıcılığında epik şeir sahəsində ilk qələm təcrübəsi olub. Xosrov və Şirin Nizami Gəncəvinin ikinci poemasıdır. Bu əsər fars dilində yazılmışdır. Nizami Gəncəvi bu əsəri Atabey Şemsəddin Məhəmməd Cəhan Pəhləvan Eldəgizə itiraf etmişdir. 3-cü poema Leyli və Məcnun poemasıdır. Leyli və Məcnun İdeyə və Məzununə görə Xəmzəyə daxil olan digər poemalardan bütünlüklə fərqlənən orijinal bir əsərdir. 4-cü poema 7 gözəl poemasıdır. Əsərin sujetinin əsasında Sasani şahı Bəhram Gür haqqında əfsanədir. Peyam onun demək olar ki, yarsı qədim mifologiyaya uyğun olaraq hərəsi bir planetə və ya həftənin gününə uyğun rəngli saraylarda yaşayan 7 gözəlin hekayələrindən ibarətdir. İskəndername Nizami Gəncəvinin 5-ci və sonuncu peyamasıdır. İskəndername tarixi romantik peyama olub epopeya da adlandırıla bilər əsər müəllifin başqa poemaları xüsusilə məhəbbət dastanlarından fərqlənməklə həcmcə ən böyük əsəri olub 1460 beiti əhatə edir. Nizami Gəncəvinin ədəbi irsi humanizm, insana məhəbbət, yüksək əxlaq, estetik zövq, tərbiyə və bilik mənbəyi olmaqla yanaşı həm də canlı tariximizdir.